böyük dövlət. Keçmiş zamanlarda bir cavan oğlan həmişə öz kəsilığından şikayət edərdi. Kaş mənim də çoxluvar dövlətim olaydı. Onda mən həmişə deyib gülüb yaşayardım, deyə o həmişə zırıldıyardı. Bir qoca onun evinin yanından keçəndə oğlanın sözlərini eşidib dedi: Sən nədən şikayətənirsən? Sən ki böyük dövlət sahibisən. Mən dövlət sahibiyəm. Oğlan təəccüb elədi. "Bəs sənə? Sənin gözlərin bir gözünün əvəzinə nə almaq istərdin?" deyək qoca ondan soruşdu. "Nə danışırsan?" Oğlan təşvişlə ona cavab verdi. "Mən gözümü heç bir xəzinəyə dəyişmərəm." "Yaxşı," qoca sözünə davam etdi. "Onda gəl əllərini ver kəssilsin." Əvəzinə sən çoxlu qızıl alarsan. Yox, mən əllərimi qızıl satmaram, deyə oğlan cavab verdi. Qoca dedi: "İndi görürsən ki, sən necə dövlətlisən? Bəs nə üçün şikayətlenirsən? Mənə inan, insan üçün ən böyük dövlət qüvvət və sağlamlıqdır. Bunları heç bir puldan almaq olmaz." Qoca bunu deyib öz yolu ilə çıxıb getdi.